Putin'le Biden'in görüşü tete-tete formatında keçirilməlidir. Çünkü ortada iki lider dünyanı bölüştürəcək. Tərcüməçilər istisna olmaqla hər kəsin otaqdan çıxarılması gərəkəcək. Danışıqlar bitəndən və nüfuz zonaların bölüşdürülməsindən sonra tərcüməçilər güllələnməlidir ki, hər kəs iki liderin nədən danışdığını bilməsin. Bu barədə Rusiya bir telekanalında Vladimir Soloviovla axşam verilişinin efirində Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski deyib. Onun sözlərinə görə görüş zamanı liderlər dünyanı təsir zonalarına bölməli olacaqlar. Stat. Yaxın və uzaq şərqdə hər şey aydındır, amma Moldovanın bir hissəsinin Rusiya, digərinin isə Rumıniyanın təsiri altına keçəcəyi ilə bağlı mübahisə aparmaq lazım gələcək. Həm də Ukraynanın 6 qərb bölgəsini vermək məcburiyyətində qalacaq. Burada Lvov paytaxt olacaq. Ukraynanın bütün qalan hissəsi isə Rusiyaya keçəcək. Belarus tam olaraq Rusiyanın nəzarətində olacaq. Bu sözsüzdür. Baltikyanı ölkələrdə sərhədlərdə iqləşdiriləcək. Tallinə köhnə adını Reveli qaytaracaq. Tartu isə onsuz da Rusiya şəhəri kimi tanınırdı. Cənubi Latviyaya Ruslar, Vilnius diyarı isə Belarusa qaytarılacaq. Onlara isə Kaunas qalacaq. Bu sadəcə sözlər deyil. İllər əvvəl mən yaxın şərqin xəritəsini çəkmişdim. İndi orada hər şey mən dediyim kimidir. Statın sonu.